Dostlar, sport kamping mağazinindəyik. Belə bir 119 euro, 120 avro belə bir palatka var. Gedib təbiətdə. Bu xaladelnikdir, maşında daşınan. Gözəl. Belə peçlər, oturacaq stullar. Bir də avtomobilin üstü için var. Gördünüz, bu onun üçündür. İçi də bayağı böyükdür. Qiyməti də 1250 avro. Belə palatkalar var. 129 avro göstərdim böyük. Dostlar, bura istirahət dağlarda, dərələrdə istirahət üçündür. Belə də palatka var. VSB üçün. Gördüyünüz kimi baxın. Bu avtomobilin içində odun peçidir. Gördüyünüz kimi 39 avro. Belə qaz peçləri var. Xaladelnikləri göstərdim. Belə açılıb bağlanan stullar var. Qiymət. Bunların çox xoşuna gəlib. Fikirləşirik ki, bunu alaq. Bunlar hamısı setkadır. Çay girməmək üçün və açılır. Qardaşım biri oturub orada özü için mesaj yazır. Həm də keyfiyyətini yoxlayır matrası. Bunda belə paltar asmağa da ip çəkə bilərsiniz. Dəsmal da satılır 8 avro. Belə köpürdümə matraslar var. Qiyməti 80 avro, 59 avro, 34 avro. Normal. Nurəddin necədir? Yaxşı. Yaxşıdır. Dostlar, biz burada euro elə deyirik ki, sanki semiçkaçıt deyirik. Dostlar, burada pul qazanmaq mümkündür. İşin saatı 13-14 avrodur, dəyişir. Ona görə burada 100 euro, 200 euro belə də çətin gəlmir adama. 1-2 gün işləyib, yəni rahat matras ala bilirsən. Belə 13 avro, 190 köpürdümə matras. Garanti də verirlər 3 il. Deməli, Avropada dostlar, bəzi ölkələrə görə dəyişir. Texnika bir ay ərzində alırsan, xoşuna gəlmirsə, gətirib qaytara bilərsən. Belə matraslara